Diyarşünaslıq muzeyləri xalqımızın tarixini özündə əks etdirən mənəvi xəzinədir. Bu xəzinə həm də elm və maarif ocağıdır. Muzeylərdə saxlanılan hər bir eksponat xalqımızın qədim tarixindən xəbər verir. Ölkənin hər yerində belə muzeylərə rast gəlmək mümkündür. 35 ildir ki, fəaliyyət göstərən Abşeronun Tarix Diyarşünaslıq Muzeyi də qədim Azərbaycanın tarixi keçmişinə işıq salır. Tarix dərsində keçdiklərimizi gözümüzlə görürük və bunun şahidi oluruq. Məsəl üçün, burada 19-cu əsrin müxtəlif küpləri, məişət əşyaları, antik əşyalar vardır. Abşeron ərazisi dünyanın ən qədim insan məskənlərindən biridir. Bölgənin zəngin tarixi keçmişinə səyahət etmək üçün Abşeron Tarix Diyarşünaslıq Muzeyinə baş çəkmək kifayətdir. 2015-ci ildə əsaslı surətdə yenidən qurulan muzey 5 zaldan ibarətdir. Bu zallarda Abşeron rayonunun tarixini, coğrafiyasını, təbiətini əks etdirən eksponatlar, qobu xalçaçılarının toxuduğu qədim əl işləri qorunub saxlanılır. Muzeydə tarix dərslərinin keçirilməsinə də şərait yaradılıb. Məktəblilər burada şanlı tariximiz haqqında kitablarda oxuduqları ilə əyani şəkildə tanış olurlar. Qədim əhalinin yaşayış vəziyyətləri, qədimdə dulusçuluq və sənətkarlığı, tarixi şəxsiyyətləri, qədimdəki yaşayış məskənlərini burada biz kompozisiyalar vasitəsilə öyrənirik. Biz məktəbdə tarix dərslərində bu haqda məlumatlar almışıq, amma muzeydə bunları görmək, əyani təsvir etmək başqadır. Abşeronun Tarix Diyarşünaslıq Muzeyində təbiət, arxeologiya, etnografiya, Azərbaycan SSR dövrü, görkəmli şəxsiyyətlər və Azərbaycan müstəqillik dövrü adlı 6 bölmə var. Ziyarətçilər ekspozisiya zalında milli lider Heydər Əliyevə həsr edilən güşədə də Ulu Öndərin həyat və fəaliyyəti haqqında geniş məlumat əldə edirlər. Maddi mədəniyyət nümunələrimizin, qədim və müasir tariximizin təbliğində, dolğun və hər tərəfli məlumatların çatdırılmasında Abşeronun Tarix Diyarşünaslıq Muzeyinin böyük rolu var. Son zamanlar turistlərin də sayı artıb. Ona gələn hər bir şəxs gələndə ilk olaraq onun muzeyinə girir. Muzeyə girəndə və artıq muzeydə məlumat verən şəxs onun tarixindən danışır, rayonda baş vermiş hadisələrdən, proseslərdən danışır və bununla da artıq Abşeron haqqında o şəxsin müəyyən bir bilgisi olur. Abşeronun ictimai, siyasi və mədəni həyatını, həmçinin tarixi hadisələri özündə əks etdirən muzeydə daim bir-birinə vəz edən sərgilər tarixi məkanın zənginliyindən xəbər verir. Muzeydə il ərzində şəhidlər ölmür, Xocalı faciəsi, vətənpərvərlik, tarixi keçmişimiz mövzularında sərgilər də təşkil olunur. Samir Səfərov, Rövşən Ağalarov, Səmaya Quliyeva, Xəbərlər.